Karantin postları yenidən qurulur, dindən açıqlama. Sosial şəbəkələrdə Azərbaycanın bəzi rayon və şəhərlərin giriş-çıxışında karantin postlarının qurulması barədə məlumatlar yayılıb. İddia olunur ki, Ramazan ayı boyunca sərt karantin tədbiri olunacaq və postlar da bu məqsədlə qurulub. Məsələ ilə bağlı Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin rəisi, polis polkovniki Ehsan Zahidov Unikalorqa açıqlama verib. Sərt karantinin tətbiq olunması ilə bağlı qərarı Nazirlər Kabinetinin yanında operativ qərargah qəbul edir. Biz onların qərarını gözləyirik. Hələ ki, qərargaha belə bir qərarı yoxdur, deyə Ehsan Zahidov bildirib. Əhməd Əhmədzadə yeni vəzifəyə təyin edildi. Xəbər verdiyimiz kimi, Prezident İlham Əliyevin imzaladığı sərəncama əsasən Əhməd Cumaoğlu Əhmədzadə Azərbaycan Melorasiya və Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyətinin sədri vəzifəsindən azad edilib. Unikalorqun əldə etdiyi məlumata görə, sabiq sədr Əhməd Əhmədzadə Baş Nazir Əli Əsədovun müşaviri təyin edilib.